لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Xüsusi və adi insanların tərifi. Mən ölkədə ixtisas, nəzəriyyə və fikir sahiblərinin izah verməsi və mövzunu davam etdirməsindən ötürü bəzi məqamları qısa şəkildə deyirəm. Baxın, mənim əzizlərim, bəşər toplumuna baxsaz, hər il cəmiyyətdə, şəhərdə və ölkədə xalq iki hissəyə bölünür. Bir qisim öz fikirlərinə əsasən düşüncə, məlumat və qərar üzündən iş görən şəxslərdir. Yaxşı və ya pis olması ilə işimiz yoxdur. Amma onlar yollarını tanıyır və o yolda addım atırlar. Bunların adını xüsusi insanlar qoyuruq. Digər bir qisim, hansı yolun düzgün və hansı hərəkətin doğru olduğu ilə maraqlanmayanlardır. Həqiqətən anlamaq, ölçmək, təhlil və dərk etmək istəmirlər. Başqa sözlə desək, şəraitə tabi olurlar. Vəziyyətə baxıb, ona uyğun hərəkət edirlər. Xalqın bu qisminin adını adi insanlar qoyuruq. Deməli, cəmiyyəti xüsusi və adi insanlara bölmək olar. İndi diqqət edin. Xüsusi və adi insanlar barəsində hər məqamı deyim və bunlar bir-biri ilə səhv salınmasın. Xüsusi insanlar kimlərdir? Xüsusi bir təbəqədəndirlərmi? Cavab mənfidir. Çünki xüsusi insanların arasında savadlı adamlarla yanaşı, savadsız adamlar da var. Bəzən biri savadsızdır, lakin xüsusi qrupdandır. Yəni, dərs oxumasa, məktəbə getməsə, diplomu olmasa, ruhani libası geyinməsə belə, neynədiyini anlayır. Qərar çıxarıb iş görür, hadisələrə dair baxışı var. İnqilabın qələbəsindən bir qədər öncə mən İran şəhərdə sürgündə idim. Qonşu rayonların birində bir neçə tanışımız vardı. Bunların biri sürücü idi. Biri azad peşə ilə məşğul idi. Sözün xüsusi mənasında elm və mədəniyyət adamı deyildilər. İlk baxışda onlar adi görünürdülər. Buna baxmayaraq xüsusi insanlar qrupundan. Onlar bizi görmək üçün tez-tez İran şəhərə gəlir və şəhərlərindəki ruhani ilə söhbətlərindən danışırdılar. Şəhərlərinin ruhanisi yaxşı insan idi, lakin adi qrupdan idi. Diqqət yetirirsiniz. Kompressor maşinisti xüsusi insanlar qrupundan, möhtərəm ruhani, cəmaat imamı isə adi insanlar qrupundan idi. Misal üçün, o ruhani deyirdi ki, nə üçün Peyğəmbərin adı gələndə bir salavat, ağanın adı gələndə isə üç salavat deyirsiniz? Bunu anlamırdı. Sürücü ona cavab verirdi ki, əgər mübarizəmiz bitsə, İslam qalib gəlsə, inqilab zəfər çalsa, biz nəinki üç salavat, heç bir salavat da deməyəcəyik. Bugün bu üç salavat mübarizədir. Sürücü dərk eləyirdi. Ruhani isə bunu dərk eləmirdi. Bu misalı dedim ki, xüsusi insan qrupunun mənasının hansısa libas sahibi olmadığını biləsiniz. Kişi də ola bilər, qadın da. Təhsilli də ola bilər, təhsilsiz də. Sərvətli olması da mümkündür. Yoxsul olması da. Dövlət idarələrində xidmət göstərən insan olması da mümkündür. Tağutun müxaliflərindən olması da. Xüsusi insanlar qrupu dedikdə, bunun da yaxşısı və pisi var. O şəxsləri nəzərdə tuturuq ki, bir iş görmək istəyəndə, bir mövqe bildirəndə, bir yol seçəndə bunu fikir və təhlil əsasında eləyirlər. Dərk eləyirlər, qərar verirlər və iş görürlər. Bunlar xüsusi insanlardır. Bunun qarşı tərəfi adidir. Adi odur ki, şərait bir tərəfə yönəldikdə, onlar da onun ardınca gedirlər və təhlil qabiliyyətləri yoxdur. Bir dəfə xalq deyir, yaşasın, bu da baxıb deyir ki, yaşasın. Bir dəfə xalq deyir ki, ölüm olsun, bu da baxıb deyir ki, ölüm olsun. Bir şəraitdə buraya gəlir,
başqa şəraitdə oraya gedir. Fərz edin, bir dəfə Həzrət Müslim Kufəyə daxil olur. Deyirlər, İmam Hüseynin əmisi oğlu gəldi. Bəni Haşim ailəsi gəldi. Gedək, bunlar qiyam etmək, bunlar hakimiyyətə qarşı çıxmaq istəyirlər və s. Onda bu da həvəslənib gedir Həzrət Müslümün ətrafına. Onunla beyyət edən 18 mindən biri olur. 5-6 saatdan sonra qəbilə başçıları Kufəyə gəlib xalqa deyirlər ki, neyniyirsiz, kiminlə vuruşursuz, kimi müdafiə eləyirsiz, sizi bədbəxt eləyərlər. Bunlar da Müslümü tək qoyub evlərinə qayıdırlar. Sonra İbn-i Ziyadın əskərləri Tuənin evini mühasirəyə alıb Müslümü tutmaq istədikdə, bunlar da evlərindən bayra çıxıb Müslümin əleyhinə vuruşurlar. Etdikləri fikir, təyin və düzgün təhlil əsasında olmur. Şərait necə tələb eləyirsə, elə hərəkət eləyirlər. Bunlar adi insanlar qrupundadırlar. Buna əsasən, hər bir cəmiyyətdə xüsusi insanlar da var, adi insanlar da. Hələlik, adi qrupu kənara qoyub, xüsusi insanlar barəsində danışaq. Haq və batil cəbhələrinin xüsusi insanları. Xüsusi insanlar təbii ki, iki cəbhədədirlər. Haq cəbhəsinin xüsusi insanlar qrupu və batil cəbhəsinin xüsusi insanlar qrupu. Bəziləri fikir, elm və bilgi adamıdırlar və haq cəbhəsi üçün işləyirlər. Onlar haqqın hansı cəbhədə olduğunu dərk eləyir, haqqı tanıyır, öz seçimləri əsasında işləyir, hərəkət eləyirlər. Bunlar bir dəstədir. Bir dəstə də haqqın qarşı tərəfində və haqla ziddiyyətdə olan dəstədir. Əgər yenə də erkən İslam dövrünə qayıtsaq, belə deməliyik ki, bir qrup Əmir Əl-Möminin və İmam Hüseynin səhabələri və Bəni Haşim tərəfdarlarıdır. Başqa bir qrup da Müaviyənin səhabələri və Bəni Üməyyə tərəfdarları. Bəni Üməyyə tərəfdarları arasında fikirli, ağıllı və zirək insanlar vardı. Onlar da xüsusi insanlar qrupundan idilər. Deməli, hər bir cəmiyyətdə xüsusi insanlar haqq tərəfdarları olan və batil tərəfdarları olan xüsusi insanlara bölünür. Siz batil tərəfdarı olan xüsusi insanlardan nə gözləyirsiniz? Bəllidir ki, gözlənilən onların oturub haqq əleyhinə və sizin əleyhinizə proqram hazırlamasıdır. Buna görə də onlarla vuruşmalısınız. Batil tərəfdarı olan xüsusi insanlarla vuruşmaq lazımdır. Buna şübhə yoxdur.